Heç bir zaman salih əməllərin, yaxşılıqların təsirini xəffə almayın. Çünki bir salih əməl bütün tarixin gedişatını dəyişə bilər. Ən sadə nümunələrdən biri Musa aleyhisselamın və Fironun qissəsidir. Əgər qissə yadınızdadırsa, Musa aleyhisselam Fironun sarayında böyüyür və sonra o Misirli birini istəmədən də olsa öldürür və Firon da onun tutulması üçün əmr verir. Beləcə Musa aleyhisselam öz həyatı üçün oradan qaçır, Misirdən uzaqlaşır. Onun əlində nə yeməyi, nə də pulu var idi. Sadəcə paltarları var idi və bunlarla da Quranda adı keçən Mədiyən ovalığına gəlir. O bir mühacir idi və özü belə hara gedəcəyini bilmirdi. Musa aleyhisselamdakı o qorxu, panika, qərarsızlığı təsəvvür edin. Quranda bəhs olunduğu kimi, o Mədiyən ovalığına çatan zaman, bir quya ətrafında sürülərinə su vermək üçün bir-biri ilə dalaşan çobanlar və sürüləri ilə birlikdə izdihamdan uzaqda dayanmış iki qız görür. Sonra qızlara yaxınlaşır və deyir, Mə xətbəkumə, sizinlə nə baş verir? Qızlar deyir, biz öz qoyunlarımızı o çobanlar uzaqlaşmamış sulaya bilmirik. Daha sonra qızlardan biri, bizi günahlandırma, bizim pulumuz yoxdur ki bir xidmətçi tutaq, həm də atamız da çox qocadır, deyir. Musa aleyhisselam onlara kömək edir və burada kiçik bir kəpənə effekti baş verir. Musa özü bir mühacir idi, pulu yox idi ki onlara versin, onlara heç bir şey bağışlaya bilməzdi. Ancaq o, sahib olduğu bir şeyi onlara verir və bu onun alın təri idi. O fiziki olaraq çox güclü idi, o könüllü olur və qoyunlara su verir. Sonra qızların yanına geri qayıdır və Quranda buyurulduğu kimi o heç bir şey söyləmədən, başqa bir şey etmədən oradan uzaqlaşır. Bunu hörmətli və həyalı bir şəkildə edir. Uzaqda bir yerdə ağacın altında oturur və Quranda keçən o möhtəşəm duanı edir. Rabbi inni limə ənzəltə iləyyə min xayrin fəqirun. Ey Rəbbim, sənin mənə verəcəyin hər hansı bir xeyrə ehtiyacım var. Mən fəqirəm, yoxsulam, sənin verəcəyin hər hansı bir yaxşılığa möhtacam. Bəs sonra nə olur? Musa aleyhisselam bir xeyrxahlıq edir və o qoyunları və keçiləri sulayır. Yardıma ehtiyacı olan qızlara kömək edir və burada kəpənə effekti baş verir. Bu yaxşılığının nəticəsi nə olur, nə baş verir? Bir neçə saat içində qızlardan biri Musa aleyhisselamın yanına gəlir. Gəlib çatdığı zaman o utana-utana, mənim atam sizi çağırır, o sizə etdiklərinizə görə təşəkkür etmək istəyir, deyir. Beləcə birlikdə onların evinə yollanırlar və qızların atası Musaya bir iş, dolanacağı qədər maaş təklif edir. Həmçinin yaşamağı da bir yer verir və ən əsası da qızlardan biri onun həyat yoldaşı olur. Kəpənək effekti. Bəli, bu salih əməlin kəpənək effektidir, bir qarşılığıdır. Bəs Musa aleyhisselam qızlara kömək etmək üçün könüllü olanda bütün bunların olacağını bilirdimi? Xeyr, o heç sabah hara gedəcəyini belə bilmirdi. Amma nə vaxt ki o əl açıq oldu, Allah da ona qarşı səxavətini göstərdi. Nə vaxt ki o yaxşılıq etdi, kəpənə effekti baş verdi. Və o bu işin nəticəsi olaraq xeyr əldə etdi. Bütün yaxşılıqlar da belədir. Bu səbəbdən də insanlara yaxşılıq etməyi və ətrafınıza xeyir verməyi heç bir zaman dayandırmayın. Bu tipdə daha çox videodan xəbərdar olmaq üçün YouTube-da Bəyinə kanalına daxil ola bilərsiniz.